tarixi qələbəmizə gedən yolun 15-ci günündə ASTV Xəbərin saat 14-də olan buraxılışını sizə mən Lalə Məmmədova təqdim edirəm. Hər vaxtınız xeyir. Anonslar. İqlim dəyişikliyinin təsirlərindən ən çox əziyyət çəkən ölkələr necə maliyyələşdiriləcək? Bakıda keçirilən Pre-COP29 konfransında ekspertlər bu suala cavab axtarırlar. Müzakirələrin təfərrüatları birbaşa bağlantımızda. Livan bombalanır. BMT sülh məramlıları yenidən atəşə tutuldu. Yaralılar var. Fransanın dəniz aşırı müstəmləkəsi Martinik'de Macron administrasiyasına karşı etirazlar səngimir. Adada komendant saati tətbiq edildi. Nümunələr götürüldü, ekspertizalar təyin olundu. Bizi kim zəhərləyir? Baş prokurorluq Qazaxda zəhərlənən tələbələrlə bağlı açıqlama yaydı. Sürücüsüz taksi Tesla ilk dəfə robot taksi təqdim etdi. İndi isə ətraflı. Bakıda BMT-nin iqlim dəyişmələri üzrə tərəflərin ilkin konfransı Pre-COP29 davam edir. Ambisiyaların gücləndirilməsi və fəaliyyətin təmin edilməsi mövzusuna həsr olunan konfransın ikinci günündə də iqlim dəyişmələri ilə bağlı qlobal çağırışlar edilir. Mövcud problemlərin həlli istiqamətində müxtəlif ideyalar və təkliflər irəli sürülür. Konfransı izləyən əməkdaşımız Rəhilə Rafiq qızı hazırda bizimlə birbaşa bağlantıdadır. Rəhilənin qonağı da var. Rəhilə, buyurun, eşidirik sizi. Bəli, öncəki bağlantılarımızda qeyd etdiyimiz kimi Pre-COP29-u davam edir və qeyd edim ki, ölkəmizə 70-dən çox ölkədən xarici qonaqlar var və iqlim məsələlərində mütəxəssislər var və istər deyə elə onların da fikrini canlı yayımda sizinlə birgə öyrənək. Hazırda yanımda Beynəlxalq İqlim və İnkişaf İnstitutu nümayəndəsi Una May Gordon var və istər deyə onun da fikrini bu məsələlərlə bağlı alaq. Hi again, it's a pleasure to see you here in Azerbaijan. It's interesting to us. When we say in solidarity for a green world, what we should understand? So we know that we have to live in harmony with the planet and people. And so in solidarity for a green world means that everything should be in harmony and there should be equity and balance in our actions. And so I'm from a SIDS, but we're here championing the cause of LDC and SIDS, who are really disproportionately disadvantaged by the climate crisis. And so we are here advocating to bring developed countries, developing countries together so that we can see what this balance should look like and what this equity and bringing equity in the system. And what we should do to save our world, to solve the problems? If I could say, in Azerbaijan, we have to stop fossil fuel. We have to really put a check on the mining of fossil fuel. And if we, and really that is really what it is. It is the heart of the crisis. But then we understand we are here. You're an oil producing nation, and therefore this is what your economy is built on. How do we bring balance and equity in the system so that the cause and the effect are in balance? Thank you so much. It was interesting. Thank you. Və elə müsahibimiz qeyd etdi. Müsahibimizə əvvəlcə sual ünvanladıq ki, məhz həmrəlik dərkən biz nəyə əslində, nələr müzakirə etməliyik, həmrəlik dərkən əslində hansı problemləri bu həmrəliklə biz həll edə bilərik və o qeyd etdi ki, əslində dünyada bu olan problemlər, iqlim dəyişməsi, quraqlıq və s. problemlərdə məhz bütün ölkələr həmrəy olaraq bu problemlərin üstəsindən gələ bilər və əslində hər şey elə balans məsələsidir. Hər şey balanslaşdırılmış olsa, məhz iqlim məsələlərində də biz o yetərincə uğurlar əldə edə bilərik. Və mən sual ünvanladım ki, bəs biz məhz etməliyik dərkən nə etməliyik, hansı addımlar atmalıyıq və o da qeyd etdi ki, məhz bugün Azərbaycandayıq, çünki bu məsələnin üzərində işləyirik. İqlim dəyişməsini dərkən nələr etməliyik, hansı addımları atmalıyıq və bugün Pre-COP29-da bu əsas gündəmdə olan mövzudur və qeyd edin ki, Pre-COP29 məhz COP29-a bir ay qalmış keçirilir və bu COP29-a hazırlıq prosesidir. Hələlik bizdən bu qədər. Buyurun, söz sizdədir.
Bəli, Prekop 29 iclası bugün də davam edir və əməkdaşımız Rəhilə Rafiq qızı konferansı yaxından izləyir və qonağı ilə birlikdə bugün müzakirə olunan məsələləri bizə diqqətimizə çatdırdılar. COP 29 sədirliyinin bu il ambisiyaları artırmaq planı var. Bu plan Paris sazişinin bütün şərtləri üzrə kritik irəliləyişləri təmin edəcək. Bunu Prekop 29 konferansı çərçivəsində keçirilən iqlim və inkişafa dair nazirlər səviyyəsində iclasda COP 29-un müəyyən edilmiş prezidenti Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev deyib. Biz bütün tərəfləri 2025-ci ilə qədər milli uyğunlaşma planlarına hazırlamağa çağırırıq. Bütün mənbələrdən iqlim maliyyələşdirilməsini genişləndirməyə çalışmalıyıq. Biz adaptasiya maliyyəsinin əlçatanlığını əhəmiyyətli dərəcədə artırmalıyıq. Global istiləşməni 1,5 dərəcəyə qədər məhdudlaşdırmağa bacarsaq belə, bütün dünyada iqlim dəyişikliyinin ciddi təsirləri ilə məşğul olmalıyıq. Uyğunlaşmanın maliyyələşdirilməsi və həyata keçirilməsində hələ də aydın boşluqlar mövcud. Karib və Sakit Okean hövzəsindən Afrikaya qədər biz uyğunlaşmada geri qalırıq. Prekop 29 konferansında iştirak edən xarici nümayəndələr iqlim dəyişikliyinin qarşısının alınması kimi qlobal mövzularda fikir mübadilələrinin əhəmiyyətinə diqqət çəkirlər. Onlar bildirirlər ki, bu tədbir vasitəsilə bəzi ölkələrin maliyyə problemlərini daha yaxından bilmək olacaq. Tədbiri çox dəstəkləyirəm. Bugünə də iqlimlə bağlı təşkil olunan tədbirlər heç bir nəticə verməyib, xüsusilə də Paris sazişi. O, iki dəfə uğursuzluğa düşar oldu. Burada isə 9 əsas məsələ müzakirəyə çıxarılıb. Uğurlu iş ortaya qoyulacağına inanıram. COP29 təşkilatçıları problemlərin həlli prosesində olduqca qərarlıdır. Ona görə də bu tədbirin nəticə verəcəyinə kifayət qədər ümidliyəm. Hər şeydən əvvəl bu tədbir yaşıl dünya, eləcə də insan həyatı üçün çox vacibdir. Biz hərəkətə keçməliyik. Xüsusilə müharibələrdən yaranan təsirlərin azaldılması üçün vəsaitlər səfərbər edilməlidir. Digər tərəfdən, insan fəaliyyətinin ekologiyaya mənfi təsirini azaltmaq lazımdır. Buna görə də bərpa olunan enerjilərə investisiya cəlb etmək önəmlidir. Xarici qüvvələr mediada Azərbaycana qarşı Qarabağ din insan haqları mövzularında dezinformasiyalar yaymağa cəhd edirlər. Bu fikirlər müasir mediada yeni trendlər, informasiya təhlükəsizliyi və peşəkarlıq meyarları mövzusunda keçirilən konfransda səslənib. İnformasiya təhlükəsizliyinin təmin edilməsi, jurnalistikada peşəkarlığın artırılması müzakirə olunub. Ermənilər və Azərbaycanı gözü götürməyən ermənipərəst qüvvələr ölkəmizə qarşı məqsədli şəkildə sosial şəbəkələrdə dezinformasiyalar yayır. Bunun üçün yerli medianın daha da inkişaf etdirilməsi, milli maraqların qorunması, Azərbaycana qarşı dezinformasiyanın qarşısını almaq üçün səylər birləşdirilməlidir. İşğaldan şanlı zəfərlə başı uca çıxmağımız ölkəmizə qarşı güclü dezinformasiya cəbhəsi açmışdır. Məkirli maraqları olan bu qüvvələr ölkəmizə qarşı məqsədli şəkildə medianın bütün növlərində dezinformasiya yaymaqdadırlar. Xüsusən də COP29 kimi beynəlxalq əhəmiyyətli, iri miqyaslı tədbirin ölkəmizdə keçirilməsinə qarşı geniş miqyaslı dezinformasiya kampaniyası aparılmaqdadır. Dezinformasiyaların artmasında sosial şəbəkələrin platformalarında payı az deyil. Hazırda ayrı-ayrı ölkələrdə müxtəlif agentliklərə buna qarşı mübarizə üçün müəyyən səlahiyyətlər verilib. Onlar saxta xəbəri aşkarladıqları zaman aradan qaldırmaq hüququna malikdirlər. Bizim qarşımızda yeni trendlər, yeni texnologiyaların gətirdiyi yeniliklər dayanır. Bir tərəfdən də bu milli təhlükəsizlik məsələsində biz hansı məqamlara üstünlük verməliyik? Peşəkarlıq, çeviklik kimi məqamlar gərək üstünlük təşkil eləsin. Son vaxtlar dezinformasiya ilə bağlı Azərbaycan mediasının, media qurumlarının apardığı fəaliyyət göz önündədir. Tədbirdə çıxış edən Medianın İnkişafı Agentliyinin sədri Əhməd İsmailov isə bildirdi ki, vətən müharibəsində qazanılan qələbə medianın inkişafında yeni mərhələnin başlanmasını şərtləndirib. Prezident İlham Əliyevin imzaladığı Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərmanla bu mərhələnin bünövrəsi qoyulub. David Nuraşvili, Zaur Dadaşov, Xavər Zairova, ASTV Xəbər.
Dünya gündəminə keçid alaq, İsrail ordusu Livanda hərbi əməliyyatları davam etdirir. BMT sülh məramları növbəti dəfə hücuma məruz qalıblar. Bu barədə Livan Milli Xəbər Agentliyi məlumat yayıb. Livanın cənubunda Nagura şəhərində BMT-nin Livandakı müvəqqəti qüvvələrinin qərargahında müşahidə gülləsi atəşə tutulub. Bir neçə sülh məramlı yaralanıb. Livandakı BMT sülh məramları ötən gündə İsrail hərbçilərinin hücumuna məruz qalmış 2 nəfər yaralanmışdı. BMT-nin Livandakı müvəqqəti qüvvələri bunun qəsdən törədildiyini bəyan etmişdi. Təşkilatın baş katibi sülh məramların hədəfə alınmasını qınayıb, onların qorunmasının vacib olduğunu vurğulayıb. Pakistanda terror aktı törədilib. Məkan yenə Bəlucistandır. Bu dəfə əyalətdə kömür mədəni silahlı hücuma məruz qalıb. Terrorçular mədən işçilərini bir yerə toplayaraq onlara atəş açıblar. Nəticədə 20 nəfər həlak olub, 7 nəfər yaralanıb. Onların arasında Əfqanistan vətəndaşları da var. Hücuma görə məsuliyyəti hələ ki heç bir qruplaşma üzərinə götürməyib. Kütləvi informasiya vasitələri terror hücumunun İslamabadda təhlükəsizliklə bağlı sammit ərəfəsində törədildiyinə çəkir. Pakistan hökuməti ölkədə təhlükəsizlik tədbirlərini gücləndirib, bu işə ordu da cəlb olunub. Odessa'da isə dinc insanlar müharibənin qurbanı olur. Rusiya qoşunları şəhərə növbəti dəfə ballistik raketlərlə hücum edib. Raket zərbəsi nəticəsində 2 mərtəbəli yaşayış binası dağılıb, azı 4 nəfərin həlak olduğu, ondan çox mülki şəxsin yaralandığı bildirilir. Xəsarət alanlardan 4-ünün vəziyyəti ağır qiymətləndirilir. Ötən gün isə Rusiya ordusu Odessa'da limanı ballistik raketlə vurmuşdu. Bu hücum nəticəsində isə 9 nəfər həyatını itirib. Qurbanların xatirəsinə ehtiram olaraq bugün Odessa'da matəm elan edilib. Fransanın dəniz aşırı müstəmləkəsi olan Martinikdə Macron administrasiyasına qarşı etirazlar səngimir. Adada növbəti ixtişaşlar dalğası ilə əlaqədar etiraz aksiyaları qadağan edilib və yeni komendant saatı tətbiq edilib. Qərara əsasən oktyabrın 14-ünə dək saat 21-dən 5-ədək bütün ada ərazisində yollarda hərəkət və ictimai yerlərə getmək qadağan olunur. Komendant saatı ehtiyac olduğu təqdirdə uzadıla bilər. Martinikdə sentyabrın ortalarından ərzaq məhsullarının kəskin bahalaşmasına qarşı başlayan etirazlar qısa fasilədən sonra bu həftənin əvvəlindən yenidən alovlanıb. Son məlumatlara görə ixtişaşlar nəticəsində bir nəfər həlak olub, 26 polis əməkdaşı xəsarət alıb, dükanlar qarət olunub. Peruda nəqliyyat işçiləri 72 saatlıq tətil elan ediblər. Paytaxt Lima'da kongresin qarşısında toplaşan etirazçıların tələbi maraqlıdır ki, maaş artımı və iş şəraitinin yaxşılaşdırılması ilə bağlı deyil. Onlar ölkədə cinayətkarlığın artmasından narahatlıqlarını ifadə edib, hökuməti bu sahədə təcili tədbir görməyə çağırıblar. Aksiya iştirakçıları cinayətkarlıqla mübarizəyə dair qəbul olunmuş yeni qanunun ləğvini tələb ediblər. Nümayiş zamanı ixtişaşlar baş verib, etirazçılar polisə müxtəlif əşyalar atıblar, maşın təkərlərini yandırıb, hərəkətdə olan avtomobillərə hücum ediblər. Asayiş keşikçilərin narazı kütləni dağıtmaq üçün göz yaşardıcı qazdan istifadə edib. İxtişaşlarla əlaqədar 13 nəfər saxlanılıb. Son vaxtlar Peruda mütəşəkkil cinayətkarlıq artdığından hökumət Limanın 14 rayonunda fövqəladə vəziyyət elan edib. Qazaxda 18 tələbə dönərdən zəhərlənib. Onlara rayon mərkəzi xəstəxanasında zəruri tibbi xidmət göstəriləndən sonra ambulator müalicə üçün evə buraxılıblar. İlkin ehtimala əsasən tələbələr Bakı Dövlət Universitetinin Qazax filialının bufetində yedikləri qidadan zəhərləniblər. Faktla bağlı araşdırmalara başlanılıb, yeməkxanadakı məhsullardan nümunələr götürülərək ekspertizalar təyin edilib. Hazırda Qazax rayon prokurorluğunda araşdırma aparılır. Zəhərlənmənin səbəbinin müəyyənləşdirilməsi məqsədilə prokurorluq əməkdaşları tərəfindən Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlarının iştirakı ilə yeməkxanadakı qidalardan nümunələr götürülüb, müvafiq ekspertizalar təyin olunub və digər zəruri prosessual hərəkətlər icra olunub. Zəhərlənmə nəticəsində xəstəxanaya müraciət etmiş 18 tələbə ambulator nəzarətə götürülməklə evlərinə buraxılıb. Hazırda araşdırma davam etdirilir.
İndi isə hava proqnozuna nəzər salaq. Sabah Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə şimşək çaxacağı ehtimalı var. Şimal-şərq küləyi əsəcək. 19-23 dərəcə isti olacaq. Bölgələrdə də ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bəzi yerlərdə yağışın leysan xarakterli və güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimal edilir. Gecə və səhər ara bir duman olacaq. Mülayim qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu 20-25 dərəcə təşkil edəcək. Elon Musk texnologiya dünyasını yenidən təəccübləndirib. O, Tesla şirkəti tərəfindən yaradılmış CyberCab robot taksisini təqdim edib. Sürücüsüz, sükansız və pedalsız taksinin qiyməti sahibkarlar üçün 30 min dollara başa gələcək. Xidmətin istifadəçiləri səyahət üçün təxminən 30-40 sent ödəyəcəklər. Təqdimat Kaliforniya ştatında Warner Brothers studiyasında baş tutub, yayım isə Tesla'nın X səhifəsində həyata keçirilib. Astıva Xəbərin saat 14-də olan buraxılışını təqdim etdik. Diqqətinizə görə minnətdarıq. Növbəti buraxılışda görüşürük. Özünüzü qoruyun.